Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 21 saylı poliklinika və mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində kubcalı 4 otaqlı, yaşayışlı, əşyalı həyət evi satılır. Qeyd etdiyim kimi satış zamanı əşyalar evdə qalacaq və yalnızca elektronika evdən götürüləcək. Həyətə girişdə sol tərəfdə belə bir besetkası var. Yolu asfaltlı, kanalizasiya sistemi mərkəzidir. Məktəbə və bağçaya da çox yaxın məsafədədir. Tam təmirli həyət evidir. Zabrat 1-də yerləşir və burada da kombi damı. Tam təmirli həyət evi. Daxil olaq evə. Evin dəhlizi, mətbəxi, hamam və sanitar qovşağı istipoldur. Sənəddə kubcadır, evin və torpağın. İpoteka üçün də yararlıdır. Tam təmirli, əşyalı və kubcalı. Sol tərəfdə də qonaq otağı. Pəncərəsi həyətə baxır. Və evdən bir tək deməli televizor, soyuducu və qab yuyan və paltar yuyan maşın götürüləcək. Kondisioner qiymətə daxildir. Hamam və sanitar qovşağı, aksesuarları və duş kabini quraşdırılıb. Yataq otağı. İkinci otaq. Üçüncü otaq. Və girişdə sağda isə mətbəx, satış zamanında mətbəx mebeli evdə qalacaq. Ev qeyd etdiyim kimi 3 sotda kubcalı və əşyalı 4 otaqlı həyət evi. Yerləşmə yeri Zabrat 1 qəsəbəsidir. 21 saylı poliklinikaya yaxın məsafədədir. Sənədi də kubcadır. Qiyməti 180 min manat. Qiyməti yenidən qeyd edim 180 min manat. Real alıcıya da endirim olunacaq. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.